Cənab prezident, mən 10 dəqiqədir sizi dinləyirəm. Mən çox işin görüldüyünü, çox şeyə artıq nail olunduğunu eşitdim və bu olduqca böyük təəssürat yaradır. Çünki çox vaxtlar çox söz danışılır, ancaq əməllər daha çox qiymətləndirilir. Mən ötən illərdə iştirak etdiyim bir neçə dünya iqtisadi forumunu xatırlayıram. Biz bir səhnədə idik. Siz mənim moderatorluq etdiyim paneldə iştirak edirdiniz. Bəli, xatırlayıram. Bizim bir neçə ətraflı müsahibələrimiz oldu. Sizin çox konstruktiv olduğunuzu xatırlayıram. Siz öndə olmaq istəyirsiniz ki, insanlara ölkənizin necə hazır olduğunu deyəsiniz. Məni hər zaman bir məsələ maraqlandırır ki, vəd vermək üçün kifayət qədər cəsur və mərd olmaq və ən mühümü isə sonra bu vədləri yerinə yetirmək cəsarətinə sahib olmaq üçün nə lazımdır? İlk növbədə demək istərdim ki, yerinə yetirə bilmədiyim sözü heç vaxt vermirəm. Deməli, demək istəyirsiniz ki, mən doğru sualı verirəm. Bəli, tamamilə doğrudur. Siyasi həyatımda heç vaxt olmayıb ki, mən söz verim və arxasında dayanmayım. Verdiyim bütün sözlər yerinə yetirilib. Digər tərəfdən, mən çox söz vermirəm. Çünki nəticəni nümayiş etdirməyi üstün tuturam. Çünki siz tamamilə haqlısınız ki, çoxlu sözlər danışılır, çoxlu bəyanatlar, açıqlamalar verilir, sonra isə onlar tamamilə yoxa çıxır və bu açıqlamaları və vədləri verənlər onları ya unudur, ya da özlərini elə aparır, onlar da yoxa çıxır, tamamilə doğrudur. Biz yalan vədlərə əsaslanan çox sayda siyasi və ya seçki kampaniyalarını görmüşük, lakin bu uğura gətirib çıxarmayıb. Uğur yalnız müvəqqəti olub, çünki insanlar hər şeyi çox yaxşı başa düşür və onlar yadda saxlayır. Əgər siz vəd verib yerinə yetirməmişsinizsə, onlar sizi dəstəkləməyəcəklər. Mən hər zaman görülmüş işi nümayiş etdirməyi üstün tuturam və hər zaman planlarımızla bağlı insanlarla məsləhətləşirəm. Mənim Azərbaycan cəmiyyəti ilə çox açıq kommunikasiya kanalım var. Sir nədən ibarətdir? Bölüşə bilərsinizmi? Hər il mən regionlara təxminən 30-40 səfər edirəm və insanları hansı problemlərin narahat etdiyi, nələrin həll olunmalı olması, nə etməli olduğumuzla maraqlanıram. Bu, enerji təhlükəsizliyi, nəqliyyat kimi qlobal layihənin bir hissəsidir. İnsanların gündəlik həyatıdır. Daha yaxşı yaşamaq üçün onların nəyə ehtiyacı var və bu daha yaxşı həyatı necə təmin etmək olar? Müxtəlif alətlər var. İlk növbədə siz xalqınızla dürüst davranmalısınız və onda onlar sizi dəstəkləyəcəklər, sizə etibar edəcəklər. Başladığımız bütün proqramlarımıza gəlincə, onların hamısı icra olunub. Azərbaycanda heç kim deyə və sonra da sübut edə bilməz ki, nə vaxtsa proqram qəbul olunub, sonra isə icra olunmayıb. Demək asandır, sübut etmək isə çətindir. Bəli, mən demək olar ki, 20 illik prezidentliyim dövründə söylədiyim hər bir sözə görə məsuliyyət daşıya bilərəm. Və millətimizin əldə etdiyi ən böyük nəticələrdən biri 2 il əvvəl işğal edilmiş ərazilərin azad edilməsi oldu. Bu həm də tarixi nailiyyət idi, bəlkə də ən mühüm tarixi nailiyyət.